Koronavirus dünya səyahətinə çıxmayıb. Biz dünya səyahətinə çıxmışıq. Fəqət dedilər ki, koronavirusun dünya səyahəti başladı. Otur deyəndə qaçan, qaç deyəndə uçan, koronanı əlindən gözünə, ağzına, burnuna sürtərək koronavirusun sözünün əsl mənasında qurbanı olan bizik. Nədənsə, çoxları koronavirusunu sıradan, təhlükəsiz bir virus kimi görür. Bəli, bəli, düzdür. Düşündüyünüz kimi qorxulu deyil. Bu bir faciədir. Və bu faciə çox qorxuludur. 100 mindən çox insana əlvida dedirtmiş virus necə qorxulu olmaya bilər? Qorxuludur. Amma güclü deyil. Güc birlikdədir. Problem dünyavi olsa da mübarizəmiz millidir.